Saat gəlin, 3 nəfər sizsiniz təhmənə. Görə ki, çatıra biləcəksiniz. Babək, valla sənin yerin olsam, gedib 2 metr kəndir alaram, özümü asaram. Ay, 60 yaşım var ya kişi. Sən 30 yaşın var, məni daş verib çatıra bilmirsən. Ay, İsmail bəy, qoy daşın pulunu alsın, dedi babək. Ay, o asan deyil, özünü asan deyil. Sən oğlum. Başlayın, bax, görüm çatıra biləcəksiniz. Görüm çatıra biləcəksiniz. Çatırsanız halal. Ay, hay. Ay, kümüzə də doy gəldim, ya kişi. Halal, bax. Çatırın görün. Oğluna deyirəm ki, ben iki nəfər də çağırım sizə köməkçi qoyum onda. Heç belə istəməyin heç buna. Ay, belə istəsəniz heç bunu axşama da qutaram biz. Ay, kişi. Ay, xəyal. Ay, xəyal. Yox, zəifsiniz. Ay, valla zəifsiniz, ay, kişi. Ay, mən sizin yaşlı olanda kamazı təhcənə boşaldırdım. Allah, vur məni öldür, üstünə cavan uşaq. Boca kişi ötəsindən gələ bilmir, ay Allah. Boca kişi yiyib necədən yaxın? Babək, ged özün açı öldür, babək. Biz nə yiyib şey, heç. Biz də səhər çaldık. Olma. Allah, vur məni öldür, ya. Allah, vur məni öldür. Vurursan bədənə nehrə yanından, gecəncə yoxdur. Üç nəfər qalıb bu kişinin əlində. Basalı şorundan yiyirsə, bəyəbə şorundan. Olursun, ben de. Helal oldu. Üç nefere doy geldim.